Qazax rayonu Aslanbəyli kənd sakini Orxan Çəlibəyev rayon polis şöbəsinə ərizə ilə müraciət edərək bildirib ki, həmin gün saat 19:50-də əmkəntlisi və qohumluq münasibətləri olan Nəsibov Kamandar sərxoş halda onun yaşadığı evə gələrək, əlində olan pneumatik tir tüfəngi ilə onu öldürməklə hədələyib. Zərər çəkənin müraciəti əsasında əməliyyat axtarış tədbirlərinə başlayan Qazax polisi istizlərlə həmin şəxsi saxlayaraq istintaqa təqdim ediblər. Sərxoş vəziyyətdə əlində olan pneumatik tir tüfəngi ilə onun yaşadığı evə gələrək ailə üzvlərinin yanında onu öldürməklə hədələmişdir. Qazax rayon polis şöbəsindən əsasən keçirilmiş olduğu əməliyyat axtarış tədbirləri nəticəsində Kamandar Nəsibov yaşadığı kəndin arasında saxlanılmış və polis şöbəsinə gətirilərək izahatı alınarkən törətmiş olduğu cinayət əməlini qismən etiraf etmiş və özünə məxsus olan həmin pneumatik tir tüfəngini istintaqa təqdim etmişdir. Qeyd edək ki, Qazax rayon polis əməkdaşları vətəndaşlarda qanunsuz saxlanılan odlu silah və susatların yığılması istiqamətində əməliyyat axtarış tədbirlərini davam etdirir. Çar ilin ötən 9 ayı ərzində polis əməkdaşları tərəfindən 1 ədəd AKM avtomat və 3 ədəd od tüfəngi götürülüb. Cəbrü Məmmədov, Kamran Əskibəralı, Səs TV, Qazax.